Prezident İlham Əliyev, Araz Əhmədov, Masallı rayon icra hakimiyyətinin başçısı, Əkbər Abbasov, Lerik rayon icra hakimiyyətinin başçısı və Elvin Paşayev, Göygöl rayon icra hakimiyyətinin başçısı vəzifələrinə təyin olunmaları ilə əlaqədar qəbul edib. Siz Göygöl, Lerik və Masallı rayonlarına icra başçıları vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı öz işinizlə doğrulacaqsınız. İlk növbədə rayonlarda vəziyyət geniş təhlil edilməlidir. Mövcud olan nöqsanlar aşkar edilməli və aradan qaldırılmalıdır. Son illərdə bütün regionlarda, bütün rayonlarda sosial-iqtisadi İnkişafı dövlət proqramının icrası nəticəsində böyük işlər görüldü, abadlı quruculuq, böyük infrastruktur layihələri icra edildi və insanları uzun illər ərzində narahat edən problemlərin böyük hissəsi aradan qalxdı. Elektrik enerjisi ilə təchizat, qazlaşma, yol infrastrukturu, suvarma, içməli su layihələri, sosial infrastruktur layihələri, Hər rayonda müasir həstəxana, tibb ocaqları, bir çox məktəblər inşa edildi. Əlbəttə ki, rayonların sosial-iqtisadi inkişafına bunun çox böyük tövbəsi olmuşdur. Çünki infrastruktur olmadan heç bir inkişafdan söhbət gedə bilməz. Elə infrastruktur layihələri biz icra etdik ki, Sovet vaxtında bunlar icra edilmirdi, xüsusilə. Lerik rayonu Sovet vaxtında qazlaşdırılmamışdır və mənim göstərişimlə Lerikə qaz çəkildi. Üç rayon dağlıq rayon olduğu üçün əlbəttə ki, qazlaşma ilə problemlər digər rayonlarla müqayisədə daha ciddidir. Ancaq imkan daxilində bütün bu işləri görməklə biz insanların rifah halını yaxşılaşdırmışıq. Təbii ki, bu infrastruktur layihələri iş yerlərinin yaradılmasına da xidmət göstərmişdir. Sahibkarlar da bütün bölgələrdə fəal iştirak edirlər bütün quruculuq işlərində. İş yerlərinin yaradılması xüsusi əhəmiyyət kəsb edir. Çünki ölkə əhalisi artır və Azərbaycan müstəqilliyə qovuşanda əhalimiz 7 milyondan bir qədər çox idisə, bugün 10 milyondan çoxdur. Və bu təbii ki, tələb edir ki, iş yerlərinin açılması prosesi daimi xarakter alsın. Eyni zamanda işsizliyi ilə bağlı mübarizədə də biz ciddi addımlar atırıq, ödənişli sosial işlərin yaradılması da geniş vüsət almışdır. Hər rayon üzrə kvota var. Əfsuslar olsun ki, bəzi rayonlarda bu işlərə cəlb ediləcək insanlar işlərə cəlb edilməmiş, əksinə onlara çatacaq vəsait rayon icra başçıları və digər məsul şəxslər tərəfindən mənimsənilmişdir. Bilirsiniz ki, bir neçə keçmiş icra başçısı cinayət məsuliyyətinə cəlb edilmişdir. Bəzilərinin hükmü verilmişdi, bəzilərinin işləri məhkəmədədir. Bunu göstərir ki, heç kim qanundan yuxarı ola bilməz. Və mən bütün icra başçılarını vəzifəyə təyin edərkən göstərişlərimdən biri də o idi ki, korrupsiya, rüşvətxorluğa qarşı biz amansız mübarizə aparmalıyıq. Və icra başçıları burada nümunə olmalıdır. Əfsuslar olsun ki, bəziləri əri yolla gediblər və bugün bunun acısını çəkirlər. Və hər bir dövlət məmuru üçün bu dərs olmalıdır. Siz daim insanlarla təmasda olmalısınız, bütün kəndlərdə olmalısınız, kənd cəmaatının qayğıları ilə yaşamalısınız, onları narahat edən problemləri onların dilindən eşitməlisiniz və imkan daxilində bu problemləri həll etməlisiniz.
nəyə gücün çatırsa rayon daxilində həll etməlisiniz. Elə məsələlər var ki, onlar dövlət orqanları tərəfindən həll olunmalıdır. Bu barədə də aidiyyəti dövlət orqanlarına müraciət etməlisiniz. Prezident administrasiyasına, Nazirlər Kabinetinə, aidiyyəti dövlət qurumlarına ki, mövcud olan problemlər öz həllini tapsın. Və əgər hər bir kəndin problemi həll olunarsa, demək olar ki, ölkədə insanları narahat edən ciddi problem qalmayacaq. Əlbəttə, sosial ədalət prinsipinə öz fəaliyyətinizdə əməl etməlisiniz. Sosial ədalət, bütövlükdə ədalət prinsipləri cəmiyyətin əsas prinsiplərindən biridir və sağlam cəmiyyətdə ədalət hökm sürür. Biz isə sağlam cəmiyyət qururuq və demək olar ki, bu işdə müvəffəqiyyətlər qazanmışıq. Bugün Azərbaycan cəmiyyəti həmrəylik nümayiş etdirir. Azərbaycan cəmiyyəti ölkədə gedən prosesləri dəstəkləyir, bizim siyasətimizi dəstəkləyir, xarici, daxili siyasətimizi. Çünki bizim siyasətimiz Azərbaycan xalqının rifah halının yaxşılaşmasına istiqamətləndirilib. Bizim siyasətimiz ölkəmizin beynəlxalq nüfuzunu gücləndirir və bizim siyasətimiz nəticəsində Azərbaycan hərbi və ondan sonra siyasi yollarla Ermənistanın işğalçılıq siyasətinə son qoydu. Əzəli torpaqlarımızı azad etdi, tarixi ədaləti bərpa etdi, milli qüruru bərpa etdi. Şəhid ailələrinə xüsusi diqqət göstərilməlidir. Dövlət tərəfindən bu diqqət daim göstərilir. İkinci Qarabağ müharibəsindən əvvəl və ikinci Qarabağ müharibəsindən sonra şəhid ailələri daim diqqət mərkəzindədir. Bilirsiniz ki, mənim şəhid ailələri ilə, müharibə əlilləri ilə çoxsaylı görüşlərim olub və dövlət xətti ilə onların məişət problemləri həll olunur. 12.500-dən çox şəhid ailəsinə dövlət tərəfindən mənzillər, fərdi evlər verilmişdir. Minlərlə minik maşınları verilmişdir. Bu proses davam etdirilir. Bakı, Sumqayıt və Abşeron rayonlarında şəhid ailələrinin evlə təminatı məsələləri artıq yekunlaşmaq üzrədir. Digər rayonlarda da dövlət xətti ilə bu iş görüləcək. Yəni, dövlət öz üzərinə düşən vəzifəni icra edir. O cümlədən şəhid ailələrini, müharibə əlillərini işlə təmin etmək üçün çoxsaylı tədbirlər həyata keçirilir. Əsas odur ki, yerlərdə də bu kateqoriyadan olan insanlara diqqət göstərilsin. Rayon icra orqanlarının nümayəndələri onlara biganə qalmasınlar, əksinə daim onların yaşayışı ilə maraqlansınlar, onların məşğulluğu ilə maraqlansınlar. Biz onlara borcluyuq bu qələbəni, şəhidlərimizə, müharibə əlillərinə, müharibə iştirakçılarına. Əlbəttə, dövlət qətiyyət göstərdi. Biz öz iradəmizi ortaya qoyduq. Heç nəyə baxmadan, heç kimdən çəkinmədən, öldü var, döndü yoxdur deyərək torpaqlarımızı azad etdik. Bu dövlət siyasətidir və dövlətin gücüdür, vətəndaşlarımızın həmrəliyidir. Amma onu da heç kəs unutmamalıdır. Azad edilmiş torpaqlara bayrağımızı sancan bizim qəhrəman əskər zabitlərimiz olub. Onlar öz canlarını fəda edib, onlar sağlamlığını itirib, onlar heç nəyə baxmadan, qorxmadan ölümə gedərək vətənimizi işğalçılardan xilas ediblər. Ona görə hər bir dövlət məmurunun, nəinki dövlət məmurunun, hər bir insanın borcudur ki, onlara arxa dayaq olsun. Yenə də deyirəm, dövlət və mən prezident kimi daim onların problemləri ilə maraqlanıram, bu problemləri həll edirəm, daim onlarla bir yerdəyəm.
her bir dövlət məmuru da eyni hərəkətlər etməlidir. Rayonların inkişafı ilə bağlı siz özünüz təşəbbüs göstərməlisiniz. Bəzi hallarda yerli icra orqanları bir qədər tənbəlli edirlər. Gözləyirlər ki, dövlət tərəfindən hansısa layihələr icra ediləcək, ya gözləyirlər ki, sahibkar gəlib onların qapısını döyəcək və belə olan halda, bəzi hallarda müəyyən qanunsuz, əsassız tələblər irəli sürülür sahibkarlar qarşısında. Siz özünüz sahibkarları cəlb etməlisiniz rayonlarınıza. Həm yerli sahibkarları, həm xarici sahibkarları. Xüsusilə nəzərə alsaq ki, Göygöl, Lerik və Masallı rayonlarının turizm potensialı çox zəngindir və bu rayonların füsunkar təbiəti bizim böyük sərvətimizdir. Meşələr, dağlar, bulaqlar, çaylar, şəlalələr. Yəni, bu rayonları sözün əsl mənasında turizm mərkəzinə çevirmək, mesela bilirəm ki, əsas vəzifələrdən biridir. Son illərdə bir çox işlər görülüb və mən dəfələrlə Göygöl, Lerik və Masallı rayonlarında olarkən o cümlədən bu məsələlə də maralanırdım və öz tövsiyələrimi verirdim. Bilirəm ki, bu rayonlarda müasir istirahat zonaları, otel kompleksləri inşa edilib və əlbəttə ki, bu proses daha geniş vüsət almalıdır. Bir neçə il bundan əvvəl, hətta vətən müxaribəsinə qədər biz Göygöl gölünü də ictimaiyyət üçün açdıq. Mən əvvəlki illərdə, müxaribədən əvvəlki illərdə də maralanırdım ki, nə üçün Göygöl gölümüzə, bizim təbii sərvətimizə insanların deməli, yaxınlaşması yaxud da ki, gəlişi mümkün deyil. Bunu əsaslandırırdılar ki, deməli, təmas xəttinə yaxın olan ərazidir. Amma sonra araşdırmağa başladıq və gördük ki, Göygöl gölü turizm obyekti kimi və bu gölün ekoloji vəziyyəti, ekosistemi qorumaq şərti ilə açıla bilər və bunu da etdik. Və bugün minlərlə insan hər gün xüsusilə yaz-yay mövsümlərində Göygöl gölünə gəlir, bu gözəl mənzərəni seyr edir. Və xüsusilə vətən müxaribəsindən sonra ki, artıq biz düşməni torpaqlarımızdan qovduq, əlbəttə ki, bu gözəl yerin turizm üçün çox böyük əhəmiyyəti var. Və eyni zamanda nəzərə alsaq ki, bugün Göygöl rayonundan Kəlbəcər rayonuna yol açılır, tunel çəkilir. Bu rayonun Kəlbəcər-Laçın zonasının inkişafı ilə bağlı xüsusi rolu vardır. Digər rayonlarda da turizm potensialı çox zəngindir və vaxtı ilə Lənkəran-Lerik yolu bərbad vəziyyətdə olduğu üçün Lerik rayonuna demək olar ki, turizm axını yox idi. Mənim göstərişimlə yol əsaslı şəkildə təmir olundu, yenidən quruldu və Lerik rayonuna da turizm axını başlamışdır və bu rayonun da çox böyük tarixi var, çox böyük sərvətləri var və Masallı rayonunda həmçinin Masallı rayonun dağlı hissəsi var, deməli, düzən hissələri var və əlbəttə ki, bir də demək istəyirəm ki, bu rayonların turizm potensialı çox zəngindir. Eyni zamanda hər üç rayonda kənd təsərrüfatının inkişafı üçün də çox gözəl imkanlar var və burada da müasir tələblərə uyğun kənd təsərrüfatı yaradılmalıdır. Heyvandarlıq, bitkiçilik rayonların xüsusiyyətlərinə görə inkişaf etməlidir
müasir agrotexniki tədbirlərin qorunması, təmin edilməsi şərtilə. Və bununla bağlı olan çox ciddi məsələ torpaqlardan səmərəli istifadə olunmasıdır. Əfsuslar olsun ki, əvvəlki illərdə bəzi dövlət məmurları və bəzi sahibkarlar tərəfindən böyük torpaq sahələri hasarlanmışdır, qanunsuz zəbt edilmişdir və orada ya evlər tikilmişdir, kənd təsərrüfatı üçün nəzərdə tutulan torpaqlarda, ya da ki, sadəcə olaraq o sahələr hasarlanıb, kiminsə mülkiyyətinə çevrilmişdir. Biz bu məsələni bu yaxınlarda ciddi araşdırmağa başladıq və gördük ki, burada çox böyük pozuntular var. Vəzifəli şəxslər yerli icra orqanlarının nümayəndələrinə göstəriş verirlər ki, o torpağı mənə ver, bu torpağı mənə ver. Beləliklə də torpaq fondu azalırdı və qanunsuz torpaqların zəbt edilməsi prosesi, əfsuslar olsun ki, geniş vüsət almışdır. Bu təkcə regionlara aid olan məsələ deyil. Bakı şəhərində, Abşeron yarımadasında, yəqin ki, siz də bilirsiniz ki, bu yaxınlarda bir qrup ictimaiyyətin nümayəndəsi mənə müraciət etmişdir ki, böyük tarixə malik olan Buzovna qayaları bəzi insanlar tərəfindən zəbt edilmişdir. Mən dərhal göstəriş verdim Bakı Şəhər İcra Hakimiyyətinin başçısına ki, bu məsələ araşdırılsın, mənə məruzə edilsin və mənə məruzə edildi. Çox böyük pozuntular aşkarlandı, çox böyük pozuntular. Və kimlər bu qanunsuz əməllərə əl atıb? Dövlət məmurları. Onların da siyahısı var. Və bəzi dırnaqarası sahibkarlar. Bu cinayətdir, bu tarixə qarşı, bizim təbiətimizə qarşı. Bu qayalar Bakının rəmzidir. Bu qayalar əsrlər boyu sahilimizin gözəlliyini təşkil edirdi. Bu qayalara insanlar yaxınlaşırdı. Orada filmlər çəkilirdi. Kimsə bunu zəbt edir, onları sındırır özləri üçün. Villa tikir. Belə hallar, əfsuslar olsun ki, çoxdur. Və bugün bir də demək istəyirəm ki, bu hallara qarşı çox ciddi mübarizə aparılır. Çünki idarə etmədə çox ciddi islahatlar aparılıb. Çox böyük təmizləmə işləri aparılıb. Bu işlərə rəvac verən və bəzi dövlət məmurlarını, yerli icra orqanlarını bu qanunsuz işlərə təhrik edən insanlar hakimiyyətdən uzaqlaşdırıldı. Hakimiyyət təmizlənir və insanlar da bunu görür. Ona görə siz dövlət məmurları kimi bu hallara çox ciddi fikir verməlisiniz. Və bunu mən sizə deyirəm və bütün dövlət orqanlarının nümayəndələrinə deyirəm və eyni zamanda qanunsuz işlərlə məşğul olmaq istəyən insanlara deyirəm, əl çəkin bundan, cəzalandırılacaqsınız və cəzalandırılırlar. Biz ölkəmizin uğurlu inkişafına kölgə sala bilmərik, kiminsə tamaxına görə, kiminsə şəxsi maraqlarına görə. Ona görə qanunsuz torpaqların zəbt edilməsi prosesi araşdırılmalıdır. Həm rəhbərlik edəcəyiniz rayonlarda, həm bütün ölkə üzrə, Abşeron yarımadasında, sahil boyu ərazilərdə, bütün rayonlarda araşdırılmalıdır. Və qanunsuz əməllərə son qoyulmalıdır. Azərbaycan ərazi baxımından o qədər də böyük ölkə deyil. Bizim üçün hər qarış torpaq qiymətlidir, dəyərlidir və torpaqdan insanlar istifadə etməlidirlər. Fermerlər, kəndlilər məhsul yetişdirmək üçün istifadə etməlidir.
biz ölkəmizin ekoloji sistemini qorumalıyıq. Və sizə də tövsiyələrimin biri də bundan ibarətdir. Bütün görülən, görüləcək işlər elə aparılmalıdır ki, ekologiya ziyan dəyməsin. Xüsusilə həm Göygöl, həm Lirik, həm Masallı çox təbiətlə zəngin olan rayonlardır. Ona görə ekoloji tarazlıq, ekoloji normalar qorunmalıdır. Bunu mütləq nəzərə alın. Ona görə əminəm ki, hər bir rayonda, hər bir yerdə müasir idarə etmə qaydaları tətbiq olunarsa, bir çox problemlər aradan qaldırılacaq. Dövlətin siyasəti bundan ibarətdir. Mən hər zaman Azərbaycan dövlətinin siyasətini bir mənalı şəkildə ifadə edirdim. Onu ictimaiyyətə təqdim edirdim. Mənim bir çox çıxışlarım ictimaiyyət qarşısında hesabat xarakterli çıxışlardır və eyni zamanda bütün dövlət məmurlarına və o cümlədən sahibkarlara dediyim sözlər hesab edirəm ki, əsas olmalıdır. Sahibkarlıq inkişaf edir, mən bunu dəstəkləyirəm və bunun üçün bir çox addımlar atılıb. Ancaq burada da bütün qaydalara riayət edilməlidir. Həm inşaatda xüsusilə, həm kənd təsərrüfatı sahəsində, turizm sahəsində baxmaq lazımdır. Yaradılan obyekt nə dərəcədə bu və ya digər bölgənin memarlıq üslubuna cavab verir? Nə dərəcədə müasir normalara cavab verir? Bunun inşaat zamanı əmsalı nə dərəcədə normalara uyğundur yoxsa yox? İndi əfsuslar olsun ki, vaxtı ilə Bakı şəhərində inşa edilmiş bir çox hündür mərtəbəli binalar heç bir şəhərsalma normalarına uyğun gəlmir. Nə üçün? Çünki qanunsuz işlər görülüb, rayon icra başçıları qanunsuz icazələr verib və bunun nəticəsində də faktiki olaraq şəhər salma prinsiplərinə böyük zərbə dəyib. Ona görə indi bunları düzəltmək çox çətindir, amma biz indi bu mərhələdə imkan verə bilmərik ki, inşaatda şəhər salma normaları pozulsun. Məsəl üçün, işğaldan azad edilmiş rayonlarda bütün şəhər salma, ekoloji normalar 100% gözlənilir. Özdə dünyanın ən inkişaf etmiş ölkələrinin standartları əsasında. Bax, siz də öz fəaliyyətinizdə bu məsələlərə ciddi fikir verməlisiniz və nəzarət etməlisiniz. Və əlbəttə ki, rəhbərlik edəcəyiniz rayonlarda işlərin daha yaxşı getməsi üçün ictimai nəzarət olmalıdır. Siz ictimai nəzarətdən çəkinməməlisiniz. İctimai nəzarət, ictimaiyyətin fəallığı, mövcud olan problemlərə dövlət orqanlarının diqqətinin cəlb edilməsi sizin işinizə köməklik göstərəcək. Ona görə insanlarla bir yerdə olmalısınız, ictimaiyyətlə bir yerdə olmalısınız. Və ancaq bu yolla biz ölkəmizi inkişaf etdirə bilərik. Bir də demək istəyirəm, sizə böyük etimad göstərilir. Mən hesab edirəm ki, son vaxtlar ölkəmizdə gedən çox şahəli islahatlar, o cümlədən idarə etmə sahəsində aparılan islahatlar, o cümlədən kadr islahatları bütün Azərbaycan ictimaiyyətinə bizim siyasətimizi göstərir, bizim niyyətimizi göstərir. Azərbaycanın çox böyük perspektivləri var, çox böyük potensialı var. Xüsusilə, İkinci Qarabağ müharibəsindəki tarixi zəfərimizdən sonra ki, biz bu ədalətsizliyə də son qoyduq, öz gücümüzlə tarixi ədaləti bərpa etdik. Biz müzəffər xalq kimi yaşayırıq, ləyaqətlə yaşayırıq və ölkəmizdə işlər elə getməlidir ki, heç bir narahat edici
problem olmasın. Hiçbir ədalətsizlik olmasın. Bütün imkanlar var. Təbii sərvətlərimiz, coğrafi yerləşməyimiz, beynəlxalq nüfus, infrastruktur layihələri. İndi hər şey göz qabağındadır. Azərbaycan necə sürətlə inkişaf edir, xüsusilə indiki şəraitdə ki, həm iqtisadi böhran dünyada hökm sürür, həm digər narahat edici məsələlər göz qabağındadır. İndi belə olan halda hansısa dövlət məmuru əgər öz vəzifə borcunu şərəflə yerinə yetirmirsə, əlbəttə ki, o cəzalandırılacaq. İmkan verə bilmərik ki, bizim uğurlu inkişafımıza kimsə kölgə salsın, kimsə hansısa yerdə özü üçün rüşvətxorluq yuvası qursun və dövlətimizin əsaslarını sarsıtsın. Bax, mənim sizə göstərişlərim bundan ibarətdir. Sizdən mən fəal iş gözləyirəm, nəticə gözləyirəm və əminəm ki, bu yüksək etimadı siz dərk edərək, bax, dediyim kimi işləyəcəksiniz. Rayonların yeni təyin olunan icra hakimiyyətlərinin başçıları, onlara göstərilən böyük etimada görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə etdilər. Bu etimadı doğrultmaq üçün tam məsuliyyətlə çalışacaqlarını və dövlətimizin başçısının tapşırıqlarından irəli gələn məsələləri, üzərlərinə düşən vəzifələri layiqincə icra etmək üçün səylə fəaliyyət göstərəcəklərini bildirdilər.